Dünən gedən döyüşlər boyunca Xocavənd rayonunun Şuşa kənd ərazisində düşmənin bir S-300 Zenit raket qurğusu sıradan çıxarılıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Hazırda bütün cəbhə boyu hərbi əməliyyatlar davam edir. Bildirək ki, Ermənistanın hücumuna cavab olaraq əks hücuma keçən Azərbaycan ordusu döyüşlərin başladığı 27 sentyabrdan bugünə qədər düşmənin 2300 nəfərədək canlı qüvvəsini məhv edib və yaralayıb.